Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Türkiye'nin Muğla bölgesinde meşe yangınları Kemerköy İstilik Elektrik Stansiyasına çatıb. Milli Asfera az istinaden bildirir ki, Milas'ta yerleşen Kemerköy İzin karşısında xəndək qazılsa da görülən tədbirlər effektsiz olub. Belə ki, ötən gün İzin bağçasına düşen yanmış şam qozası yangına səbəb olub. Yangına ərazidəki işçilər müdaxilə edib. Buna baxmayaraq, gecə saatlarında elektrik ötürücü tellərindən qığılcımlar düşməyə başlayıb və həyəcan siqnalı çalınıb. Nəticədə partlayışın yaşandığı bölgədə elektriklər kəsilib. Bildirilib ki, təhlükəsizliyin təmin edilməsi məqsədilə vətəndaşlar ərazidən uzaqlaşdırılıb.